Türkiye Prezidenti Recep Tayyip Erdoğan ve Rusyalı həmkarı Vladimir Putin arasında telefon danışığı olub. Bu barədə Türkiye Prezidentinin administrasiyası məlumat yayıb bildirilib ki, tərəflər Fələstin-İsrail münaqişəsini müzakirə ediblər, o cümlədən gərginliyin yayılmasının qabalacı tədbirləri ətrafında fikir mübadiləsi aparıblar. Erdoğan mülki obyektlərin vurulmasından narahatlığını ifadə edib, o Türkiyənin bölgədə əminamanlığı təmin etməsi üçün hər cür təşəbbüsləri göstərməyə davam edəcəyini bildirib.